Zengin'e alo deyim, zahmet olmasa. Kimdi bizimle telefon? Şəlalə Nəriman bizimle telefon xəttindədir. Mərhum Yaqut Nəriman'ın bacısı Şəlalə Nəriman. Şəlalə, hər vaxtın xeyir olsun, Allah rəhmət eləsin, bir daha keçmiş olsun deyirəm. Salam. Məhkəmənin qərarı nə oldu, nə baş verdi? Salam Zaur, Allah ölənlərə rəhmət eləsin. Bəli, məhkəmənin qərarı bugünləri 17 il cəza verdilər ona. 17 il? Ağır rejimdə çəkəcək inşallah. Nə deyim, bacımı itirdim Zaur. Yaqudu itirdim. Hər bir şeyimizi itirdim. Böyük bir dərddir. Amma mən buradan təşəkkür edirəm sənə. Və bir çox insanlara təşəkkür edirəm, mənim yanımda oldular. Orada vəkil Əkbər müəllimə təşəkkür edirəm, mənim vəkilimə. Öz təşəkkürümü edirəm, çox əziyyət çəkdi. Var olsun, hər saniyə, hər dəqiqə mənim yanımda oldu, mənə dəstək oldu. Əkbər müəllimə təşəkkür edirəm. Nizami rayon prokurorluğuna təşəkkür edirəm. Başda Orxan bəyə təşəkkür edirəm, müstəntiqə. Bugünkü məhkəmədə də hakim Azad Məcidova təşəkkür edirəm. Qanun öz yerini tutdu. Qanunumuza yəni qurban olun. Yəni bu xüsusi amansızlıqla öldürməkdir də. Bəli. Yəni təsəvvür edir ki, insana belə bir, bilmirəm, övladı... Bir də Zaur, onu deyə bilərəm ki, dəhşət. Əkbər müəllimə təşəkkür edirəm. Niyə görə təşəkkür edirəm? Mənim bacıma görə özün, necə deyər, qarşı tərəf özün günahkar saymamaq üçün min dənə söz dedi, min dənə şeylərə əl atdı. Amma sonda ispat olundu ki, mənim bacıma dedikləri hamısı yalan idi. Əkbər müəllim də bu haqda indi sizə orada məlumat verər. Deməli, görün, mən doğrudan da çox dəhşət içərisində, çox dəhşətli bir qətl idi bu. Həqiqətən bəli. Də amansız bir qətl idi. Mən bəli. Düşünürəm ki, əgər 17 il verilsə, xüsusi amansızlıqdır. Yəqin ki, ciddi rejimdə çəkilməsi ciddi də xüsusi rejimdə. Amansızlıqla. Bəli, ciddi rejimdə çəkəcək. Həm xala oğluydu, həm həyat yoldaşı, həm qanı biridi, həm iki nəsil bir-birinə girdi. Baxın, iki nəsil bir-birinə girəndə Zaur, mən o vaxtı da dedim, yəni bir çox insanlar istədi onlarla bizi üz-üzə gətirmək. Biz ümumilikdə ailəmiz o nəslin üstündən xəst çəkmişik. Biz o nəsildən, yəni, bilirəm. Ola bilməz də. İki dünya bir dağla biz onlarla bir üz-üzə gələ bilmərik. Bilirəm, o vaxt anan da danışanda bunlar demişdir. Zaur, mən bilirsən niyə sevinirəm. Günün bu günü mənim bacımın adına bir çox insanların adını çəkib ləkə gətirmək istədi. O ləkə mənim bacıma yapışmadı. Ağvərək heç vaxt qara ləkəni götürməz. Bax, buna görə mən bugün təşəkkür edirəm qanunumuza ki, 17 il ona verdi cəza. Getsin Allah da onun cəzasını versin. Allahdan istəyirəm onun cəza. Başqa heç nə. Bacım mənim böyük dərdimdir. Bacım ömür boyu mənim qəlbimdə gedəcək. Onun övladı mənim övladımdır. Yəni hal-hazırda da... Uşaq kimin himayəsində dalas? Uşaq hal-hazırda işlərimiz gedir. Əkbər müəllim də bilir. Uşağı öz himayəmə götürmüşəm. Əvvəl gündən özüm saxlamışam. Və qanunla da vermişəm sənətləri. Bu yaxınlarda da onu öz himayəmə inşallah yəni götürəcəm. Hal-hazırda da uşağı yəni tanıyanlar artıq bilsin ki, Bünyamin Həşimov deyil, Bünyamin Nərimanlı gedəcək. Yəni atamın adına keçirdəcəm uşağı. Elə bir ata. Yaqut kimi qızı öldürdü. Heç vaxt Bünyaminin atası yəni, bu, ola bilməz. Yəni bu artıq ataqdan məhrum olunma kimi bir şeydir də. Yəni yəqin ki, gələcəkdə bəli. Yəqin ki, bu işə də baxarsınız. Çünki o necə bəli, gəlib, baxacaq, o hansı bəli. Psixologiya ilə, hansı nəyi tərbiyə eləyəcək o uşaq? Adam öldürməyi, baş kəsməyi, qan tökməyi, adam doğramağı, bıçaqlamağı, nəyi? Qətlə yetirən ata uşağa da qarşı hər hansı bir adam hər şey eləyə bilər. Niyə də olmasın? Ona görə də o məsələ... Əgər məhkəmə xüsusi amansızlığa görə ciddi rejimdə buna iş veribsə... 17 il iş veribsə, deməli bu xüsusi amansızlıqdır da. Bu adam deməli psixologiyası yerlədir. Bəli, Zaur, bilirsən necədir? Bunun psixologiya söhbət gedəndə bunlar hamısı, necə sizə deyim, günün bu günləri, bax, ilk dəfə sizdə açıqlama verirəm. Əkbər müəllim də oradadır. Günün bu günləri bu insan bacından götürdüyü pulları hətta kommunallara belə ödəməyib. 1260 manat kommunallara qədər mən ödəyirəm. İşığın pulun qədər mən ödəyirəm. Yəni, bu mənim, sırf mənim bacımı qısqancılıq zəminində
yok, tamah üstündə öldürdü. O peki qurban olum Allaha. İspat olundu. Atları çəkdiyi adamlar var idi. Toy yerləri var idi. Bacımın adından gecə bacım yatandan sonra, bilirsiniz ki, bacım o vaxtı siz də efirdə demişdiniz kanaldakı, bacım ağır əməliyyat keçirmişdi, beyin əməliyyatı. Saat 10-dan 11-dən sonra Yaqub heç vaxt oyaq qalmadı. O mənim bacımın telefonundan başqa adamlara, nə bilim, kim ona yazılmış, götürüb bacımın adından yazdı. Hətta bunu məhkəmədə də sübut elədilər. Boynuna aldı ki, bəli, mən yazmışam. Mənim bacıma, mənim bacım necə incəsənətdən, necə namuslu, itməsi, ağır yana. Ya bu adam özü-öz xanımının adından mesaj yazır. Özü-öz xanımının adından mesaj yazır. Ay balam, bu adam yanında şaxt qala bilər mi? Bəli, Əkbər müəllim onu orada təsdiq edə bilər. Özü-öz adından, deməli, özü Şəlalənin adından kimlərəsə mesaj yazır. Yaqutun adından. Və Yaqutun adından. Yaqutun adından, rəhmətliyin adından kimlərəsə mesaj yazır. Başqa-başqa kişilərə mesaj yazır. Sonra da gəlir onu göz sübut eləməkdən ötürü ki, Allah sən kiməsə mesaj yazmışsan və başlayır bu adamı öldürməyə. Və o adamlarla deyir, gəl görüşə, məsələ aydınlıq gətirək, görüşə getmir. Və həmin adamlar da dəvət eləyirlər ki, gəl aydınlıq gətirək də, bunu biz yazmışıq, olsa yox. Və onlarla görüşə getmir. Zaur, mənə qulaq as, onlar dedi, bir də ki, bilirsən nədir, mən ondan üzrə gələndə dedim, qızıllar haradadır, o qızılları boynundan atmışdı. Amma Əkbər müəllim, sağ olsun, araşdırdıq elədi, həmin bacımın qızılların aparıb hansı lambarda neftilərdə satıb, həmin adam da məhkəmiyə dəvət olundu və bacım orada dedi ki, qızılları gətirib, sən burada satmışsan 1600 manata, bunu da təsdiqin tapdı. Deməli, bacına ait qızılları da götürüb aparıbdır. Bəli, aparıb satıb, lambarda qoyub. Bu nə tər qısqanclıq zəminidir ki, arvadın qızılını aparginən pul qazan ondan. Onundan pul qazan, burasından pul qazan. 1200 manat sənə verilsin, sən o 1200 manatı aparıb kommunalları ödəmə, ye, xəştəginən, sonra da qısqanginən ki, mən səni öldürəcəm, sən belə hərəkət eləm. Zahir, mən bir ifadə söylüyüm. Zahir, qısqanan adam arvadın Moskvaya aylarla buraxıb, gəlib məndən kartı pul alıb, 2000 manatı gedib buradan sevinə. Tamamilə razıyam. Tamamilə razıyam. Mən səni də, Əkbər bəyə də təbrik edirəm. Şükür Allaha ki, haqq ədalət öz yerini tapdı. Həqiqətən də ədalətli bir qərar çıxarıldı. Çünki belə xüsusi amansızlıq bir ədalətsizlik olardı. Bir insanın ölümü ilə bağlı. Bəli, bir insanın həyatı ilə bağlı və bir uşağın anasız qoyulmasına bağlı. Sizə də minnətdarlığımı bildirəm, dəyərli vəkilimiz. Mən istintaqda, yəni Yaqut Nərmanın ölümü ilə aparılan prokuror istintaqda və məhkəmə istintaqda iştirak eləmişəm. Mən təqsirləndirilən şəxsi dəfələrlə soruşdum. Ölümün səbəbi ilə bağlı. Dedim ki, bu Yaqut Nəriman hansı bir hərəkəti, hansı bir əməli törətmişdi ki, onun cəzası yalnız ölüm ola bilərdi. O son açıq qaldı, bugünə qədər açıq qaldı. İkinci də ki, bax, fikir verin. Bir qadının ölümündə təqsirləndirilən şəxsə 17 il cəza verir Azərbaycan dövlətinin qanunu vericiliyinə məhkəmə və ciddi cəza çəkmə müəssisəsində çəkəcək. Annan anasın gizlədən ölümü ilə nəticələnən bir hadisə ortaya çıxsa, bax, onu bu gözləyəcək. Bəli. Amma indi ikinci bir tərəfi də var. Bəli. Onu öldürən adamın da ehtimal eləməliyik. Onu öldürən adamın da psixologiyasında adamlar ola bilər. O da bilirdi onun cəzası var. Amma dərk etmir.